Azərbaycanda nigaha daxil olmaq istəyən vətəndaşların tibbi müayinədən keçməsi mütləqdir. Lakin hələ də buna əməl etməyən vətəndaşlar var. Nəticəsi isə bəllidir. Evləndikdən sonra həmin cütlüyün ya övladı olmur, ya da uşaq xəstə doğulur. Belə olduqda isə boşanmalar qaçılmaz olur. Yaxşıdır, əlbəttə ki. Səbəb odur ki, bir var evlənəndən sonra nəsə problemlər ortaya çıxar, bir də var ki, əvvəldən bilinə və nəsə problemlər olmadan razılığa gəlinə də. Məncə ən yaxşısı həkimlə müayinədən keçməkdir. Münasibətim onlara mütləq vacibdir. Çünki onların müayinədən keçməyi özləri üçün, gələcəkdə qurduğu ailə üçün, onların evlatlarının yaxşı olması üçün, xəstə olmamağı üçün mütləqdir, vacibdir. Nigaha daxil olmaq istəyən gənclərin bir çoxunda tibbi müayinə zamanı üzə çıxan xəstəliklər əsasən talasemiya, qiç, siflis və digər xəstəliklərdir. Həkimlər deyir ki, bu xəstəliklərin gənclərdə aşkar olunması onların vaxtında müalicəsi və müəyyən olan xəstəliyin daha tez və ucuz müalicə edilməsi baxımından vacibdir. Azərbaycanda evlənməyi planlaşdıran insanların bəlkə 99%, bəlkə 100% çox yaxın müddətdə uşaq planlaşdırırlar və övlad dünyaya gətirə bilməməyi ailənin faciəsi kimi qəbul edirlər. Bu, reallıqdır, bu mənim şəxsi fikrim deyil. Əgər belədirsə və uşaq dünyaya gəlmədiyi zaman, hamiləlik baş verdiyi zaman da bunu bir ailə probleminə çevrilir. Əgər bu belədirsə, onda niyə axı öncədən bu baxımdan bir müayinə olunmasın? Söhbət yenə də deyirəm, hansısa bir bahalı müayinələrdən, invaziv, iləri müayinələrdən getmir. Sadə bir spermioqram və sadə ginekoloji müayinə, onun tərkib hissəsi olan ultrasəs müayinəsi, məncə insanların öncədən həm özləri haqda, həm də ailə quracaqları şəxs haqqında bilgiləndirilməsi çox da ədalətli olardı. Psixoloq Əfsanə Rüstəmova da gənclərə nigaha daxil olmazdan əvvəl həkim müayinəsindən keçməyi tövsiyə edir. Çünki burada verilən qərarlar nəinki psixoloji sarsıntı keçirməkdən qoruyacaq, hətta onlara möhkəm və sağlam ailənin təməlini qoymaqda yardımcı olacaq. Təsəvvür edin ki, biz bir münasibətə başlayırıq. Hələ ilkin etapda mən sizi tanıma aşamasındayım, tanıma mərhələsindəyim deyə mənim sizə dair gözləntilərim yoxdur. Siz mənim xəyallarımda və arzularımda hansısa bir yerdə deyilsiniz. Biz sadəcə bir-birimizi tanıyırıq və birlikdə davam edib etməyəcəyimizə qərar veririk. Bu halda sizin mənim həyatımdan çıxmanız mənim xəyallarımı, planlarımı, gələcəyimi alt-üst etməyəcək və orada bir boşluq yaratmayacaq. Amma bir də təsəvvür edin ki, biz sizlə uzun müddətli bir münasibət yaşayırıq. Siz artıq mənim gələcək planlarımda, xəyallarımda, arzularımda yer alırsınız. Və bunun fonunda sizin mənim həyatımdan çıxmağınız həm də mənim gələcəyə dair bütün planlarımı dəyişəcək. Ötən ay ərzində ümumilikdə 9676 nəfər nikaha daxil olmaq istəyənlərin icbari tibbi müayinəsi həyata keçirilib. 373 nəfərdə talasemiya daşıyıcılığı aşkarlanıb. Hər ikisində talasemiya daşıyıcılığı olan 7 cütlük müəyyənləşdirilib. 2020-ci ildə isə 75857 nəfər nikaha daxil olmaq istəyənlərin icbari tibbi müayinəsi həyata keçirilib. Onlardan 2541 nəfərdə talasemiya daşıyıcılığı, 540 nəfərdə siflis, 110 şəxsdə isə qiç aşkarlanıb. Hər ikisində talasemiya daşıyıcılığı olan cütlüklərin sayı isə 48 olub.